Allah iki yerdə uşaq danışdırıb, iki yerdə. Bələyidəki uşağı danışdırıb. Bir Yusifun hadisəsində Züleyha ki Yusufu günaha dəvət elədi. Qaçanda nə oldu? Qapını açdı, çıxdı bayıra. Züleyhanın həyat yoldaşı dayanıb bayırda. Xanım Züleyha qayıtdı ki, sənin həyat yoldaşına xəyanət eleyənin cəzası nədir? O sözü bunu dedi. və digər kimi qucaqdakı uşaq danışdı. Allah danışdırdı. Dedi ki, əgər köynəyi öndən zırlıb Yusifdə də günah. Arxadan zırlıbsa bu qadında da günah. Uşaq danışdı. Bir də xanım Məryəm də danışdırdı. Vəca'alni mubarakən ey nə ma kunt. Mən harda olsam cəmiyyətə xeyir verərəm.